Bakının Suraxanı rayonunun Bülbülə qəsəbəsindəki Gülarə Əliyev adına 3 nömrəli Uşaq İncəsənət Məktəbinin yeni binası istifadəyə verilib. Birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva tədbirdə iştirak edib. Məktəb 1935-ci ildə musiqi cəmiyyətinin nəzdində yaradılıb. 1940-cı ildən 5 nömrəli Uşaq Musiqi Məktəbi kimi, 1988-ci ildən isə 3 nömrəli Uşaq İncəsənət Məktəbi kimi fəaliyyət göstərməyə başlayıb. Məktəbin 2 mərtəbəli binası qəzalı vəziyyətdə olduğundan Heydər Əliyev Fondu yeni bina inşa edib. Yeni bina 3 mərtəbədən, 25 sinif otağından, rəqs və rəsm otaqlarından, akt zalından, kitabxana, müəllimlər otağı və yeməkxanadan ibarətdir. Məktəbdə hazırda 17 ixtisas üzrə 493 şagird təhsil alır. Bu ixtisaslar üzrə 110 müəllim fəaliyyət göstərir. Birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Bakının Xəzər rayonunun Şağan qəsəbəsində yerləşən 212 saylı uşaq bağçasının yeni binasının açılışında da iştirak edib. Bağçanın yerləşdiyi bina 1940-cı ildən fəaliyyət göstərib. 2019-cu ilin sonlarından 2020-ci ilin avqustuna dək Heydər Əliyev Fondu tərəfindən ərazidə uşaq bağçası üçün yeni binanın inşası həyata keçirilib. 2 mərtəbədən ibarət bağça 100 yerlidir. Burada 4 qrup fəaliyyət göstərir. Bağçada körpələr, orta, böyük və məktəbə hazırlıq qrupları üçün yataq otaqları, uşaqların asudə vaxtını keçirmələri üçün oyun otaqları, bufet, yemək otağı var. Qeyd edək ki, ölkədə yeni uşaq tərbiyə müəssisələrinin inşasına, eləcə də mövcud olanların ən müasir tələblər səviyyəsində yenidən qurulmasına Heydər Əliyev Fondu xüsusi töhfələr verir. Heydər Əliyev Fondunun məktəbəqədər təhsil müəssisəsinin inkişafı proqramı bir daha sübut edir ki, uşaqların təlim-tərbiyəsi fondun fəaliyyətinin əsas istiqamətlərindən birini təşkil edir.